Salam əziz və dəyərli izləyicilərimiz, adım Nurlandır. Universal Pro şirkətində qaynaq məhsulları üzrə brend menecer vəzifəsində işləyirəm. Keçən birinci buraxışımızda sizlərə qaynaq prosesi və onun növləri haqqında qısaca məlumat vermişdik və vurğulamışdıq ki, günümüzdə ən çox yayılan və geniş istifadə olunan qaynaq növləri MMA, miqmaq və cik qaynaq növləridir ki, bunlar da müvafiq olaraq elektrod, məftil və arqon teli ilə qaynaq növləri kimi tanınır. Bugün sizlərə söz verdiyimiz kimi ilk qaynaq növü haqqında məlumat vermək istərdik. Bu MMA qaynaq növüdür. Örtüklü elektrod ilə qövs qaynağı növü kimi də tanınır. Burada iştirak edən əsas məhsul qaynaq çubuğudur, qaynaq elektrodudur. Qaynaq elektrodu dəmir parçasından ki, bu poladdır və onun üzərində olan örtükdən ibarətdir. Elektrodlar daha çox üzərində olan örtük tipinə görə fərqlənirlər və onların növləri sellulozik elektrod, asit elektrod, bazik elektrod və rutil elektrodu kimi tanınır. Sadəcə olaraq günümüzdə sellulozik elektrod və asit elektrod o qədər də geniş istifadə olunmur, o qədər çox geniş tətbiq olunmur. İstifadə olunan elektrodlar rutil və bazik örtüklü elektrodlardır. Rutil elektrodlar bazarda daha çox perimenka adı ilə də tanınır qaynaqçılar arasında. Sadə məişət dilində bazik elektrodlar isə postoyanka elektrodu kimi tanınır. Bunlar müvafiq olaraq birinin dəyişkən cərəyanla, digərinin isə həm dəyişkən, həm də sabit cərəyanla istifadə olunmasından dolayı bu adlar yaranıb. AWS, Amerikan AWS standartına görə isə perimenka elektrodlar, rutil elektrodlar 60-13 standartı ilə, bazik elektrodlar, postoyanka elektrodlar isə 70-18 standartı ilə tanınır. Rutil elektrodlar daha çox yüngül metal konstruksiya işlərində, kənd təsərrüfatı texnikalarında, xırda təmir işlərində istifadə olunur. Ona görə də qaynaqçılar arasında çox geniş yayılıb. Həm də əsas səbəblərdən biri də odur ki, onun alışması, alovlanması, təkrar tutuşması bazik elektroda nisbətən daha rahatdır. Bazik elektrodlar isə rutil elektrodun, yəni perimenka elektrodun tam əksi olaraq yanmağında, alışmasında, alovlanmasında perimenka elektroda nisbətən daha çətin olduğu üçün bu qaynaqçılardan daha çox professionallıq tələb edir və istifadə olunan yerlərə daha çox iri metal konstruksiya işlərində, gəmi qarmada, körpü tikintilərində, boru qaynağında, bu kimi yerlərdə postoyanka elektrod istifadə olunur. Təbii ki, elektrodlar təkcə örtük növünə görə deyil, həm də ölçülərinə görə də fərqlənirlər. 2 mm ilə başlayaraq 6 mm-ə qədər qaynaq elektrodlarını siz əldə edə bilərsiniz. Amma bunların içində ən geniş yayılan və ən çox istifadə olunan klassik ölçülər ikili, üçlü, dörtlü deyə tanınır. Yəni 2,5, 3,25 və 4 mm-də olan elektrodlar və elektrodlar öz ölçülərinə görə təbii ki, onların cərəyan, amperaj tələbatı da vardır. Elektrodun ölçüsü nə qədər çox olarsa, onların tələb etdiyi amperaj da bir o qədər çox olar. Yəni orta qaba rəqəm olaraq elektrodun 1 mm-nə təxmini düşən amperaj 40 amper civarındadır. Bir vacib nüans da qeyd etmək lazımdır elektrodlar haqqında ki, onlar çox giqroskopik məhsullardır. Bu o deməkdir ki, onlar nəmə və nəmli şəraitdə çox həssasdırlar. Bu o deməkdir ki, elektrodları siz quru şəraitdə saxlamalısınız. Hardasa nisbi rütubət 50%-dən aşağı, otaq temperaturu təxmini 20 dərəcədən yuxarı olan şəraitlərdə, quru yerdə, taxta paletlərin üzərində elektroda saxlanılmalıdır. Bazik elektrodlar, 70-18 standartında olan elektrodlar, qaynaq prosesindən öncə 350 dərəcədə 2 saat ərzində qurudulmalıdır. Perimenka, rutil elektrodlar isə zərurət olduqda, nəm çəkdikdə 1 saat ərzində 110 dərəcədə qurudularaq istifadəyə hazır vəziyyətə gətirilməlidir. Təbii ki, qaynaq prosesi üçün təkcə qaynaq elektrodları, qaynaq çubuqları kifayət deyil. Bu məhsullarla qaynaq etmək üçün bizə güc mənbəyi də lazımdır ki, burada bu rolu bizdə qaynaq aparatı oynayır və ona taxılmış 2 ədəd aksesuar. Biri torpaqlama kabeli ki, bu zazimleniya və massa kimi tanınır. İkincisi isə elektrod tutucu, yəni dejansiya olaraq tanınır. Bunları aparata qoşaraq qaynaq prosesini həyata keçirmək mümkündür. Sadəcə olaraq müvafiq fazanı qaynaq elektrodunun ölçüsünə görə, onun amperajına görə müvafiq amperdə aparatı seçib qaynaq prosesini həyata keçirmək mümkündür. Bizi dinlədiyiniz üçün, bizlərlə olduğunuz üçün çox sağ olun. İnşallah növbəti buraxışlarımızda digər qaynaq növləri haqqında sizlərə məlumat verəcəyik.